Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə belə bir gözəl, mühtəşəm dizaynla tikilmiş və qiyməti cəmi 62 min manatı olan 3 otaqlı həyət evimizi təqdim edəcəm. Evimiz yerləşir Sabunçu rayonu Zabrat qəsəbəsi 118 A saylı marşrut yoluna çox yaxın məsafədə. 2 sot torpaq sahəsinin içərisindədir, yerdən 7 daş hündürlükdə tikilib. Gördüyünüz kimi həyətdə sağ tərəfdə boş torpaq sahəsi saxlanılıb, qalan hissələr isə tamet daşından döşənilib. Evimizin hər tərəfi yaşayış yeridir, qazı, suyu, işığı daimidir. Evin sağ tərəfindən həm arxasına keçmək olur, həmçinin də padvalına girişi var və ön hissəsi balkon şəklində dizayn edilib. 3 otaq, 100 kvadrat evin ümumi sahəsidir. Daxil olaq evimizin içərisində sizə təqdim edim. Evin mətbəxindən birbaşa balkona çıxış qoyulur. Evimizin altı beton, üstü isə kəmərdir və dörd tərəfi də qoşadaşdır. Qapının üzərindən evin çardağına girişi var. Evimiz koridor sistemi iləndir. Bu bizim dəhliz hissəmiz. Yeni təmirdən çıxıb ev, yaşayış olmayıb. Evdə kombi xəttləri çəkilib, aboyları vurulub, polunun lakı çəkilib. Bu mətbəx. Sənədi bələdiyyə qeydiyyatı yolu, qiyməti bir daha qeyd edirəm, 62 min manat. Alıcıya da endirim mümkündür. Bu isə bizim qonaq otağımızdır. Pəncərələr şəbəkə pəncərədir. Evin tikintisi zamanı keyfiyyətli materiallara üstünlük verilib. Bu növbəti bir yataq otağımız. Bu da sonuncu yataq otağı. Evlə bağlı əlavə sualınız olarsa zəng edərək məlumat ala bilərsiniz. Səhifəmizə dəstək olmağı unutmayın. Bəyəndiyiniz videoların altında şərhlər bölməsində öz fikrinizi qeyd etsəniz, minnətdar olaraq. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.